2022-ci ilin sonunda istismara verilən ilk neft və kimyəvi məhsullar daşıyan Xoşbəxt Yusifzadə gəmisindən sonra Bakı Gəmi Qayırma Zavodunun ikinci eyni tipli tankeri suya salınıb. Tanker xarici sularda Zəngilan adıyla üç rəngli bayrağımız altında üzəcək. Xam neft və neft məhsulları daşınması üçün nəzərdə tutulan ümumi tutumu 9200 kubmetrdən çox olan tanker 6 yük çənlə malikdir. Gəminin gövdə hissəsinin inşası artıq yekunlaşıb. Qalan tamamlanma işləri Gəmi Qayırma Zavodunun yanalma körpüsündə davam etdiriləcək. Yeni nəsil Zəngilan tankerinin uzunluğu 141, eni 17, bortunun hündürlüyü isə 6 metrdir. 15 nəfərli heyətlə idarə edilən bu tanker saatda 10 knot sürətlə hərəkət edə biləcək. Zavodun yanalma körpüsündə istismar sınaqları yekunlaşdıqdan sonra Zəngilan tankerinin dəniz istismar sınaqlarına start veriləcək. Texniki göstəricilərinə görə geniş imkanlara malik bu gəmi, Bakı Gəmi Qayırma Zavodunda inşa edilən ikinci neft və kimyəvi məhsullar daşıyan tankerdir. Gəminin deadweight-i dənizdə 7740 tondur, çayda 5312 tondur. Bildiyiniz kimi bu tip layihə Volga Don Max tipli dizayn olduğu üçün bu dizayn konsepti, dizaynın konsepti Odessa Dəniz Mühəndisliyi Təşkilatı mühəndisləri ilə birlikdə hazırlanmışdır. O ki qaldı Bakı Gəmi Qayırma Zavodunun yaxın gələcəkdəki inşa işlərinə Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti və eyni zamanda Xəzər Hövzəsində yerləşən dövlətlər və şirkətlər tərəfindən sifarişlərin verilməsi və bizim tərəfimizdən də həmin sifarişlərin qəbul olunaraq təhlil olunması prosesi davam etdirilir və düşünürəm ki, yaxın bir zamanda biz daha bir neçə analoji gəmilərin və eyni zamanda fərqli gəmilərin sifarişini icra edib istismara verəcəyik. Hazırda zavodda Ropax tipli Azərbaycan, Zərif Əliyeva gəmilərinin inşası davam etdirilir. İstehsal olunacaq gəmilərə Qərbi Azərbaycan ərazilərinin adlarının da verilməsi ilə bağlı müzakirələr aparılıb. Onlardan birinin adı Göyçü olacağı artıq təsdiqlənib. Süleyman Həmidov, Zaur Ağamir, İTV Xəbər.